feel this way forever. I'm sorry, Miss Jackson. For real. Never meant to make your daughter cry. Üstüdük anlamazan dostlar, bu gün sizlerle birlikte Point Blank Rusya'ya necə qeydiyyatdan keçmək olar, bunu göstərəcəm. Əsasən, yəni türk izləyicilərimin maraqlı olduğu, çünki türk yəni izləyicilər əsasən rus dilini bilmədiyi üçün, yəni Azərbaycanda bilinir, yəni ən azından rus dili az da olsa və türklər əsasən istəyir, Azərbaycanlılar da yazanlar var idi. Bunu necə edəcəyimiz barədə və bunu ən sadə şəkildə sizə indi göstərəcəm. Yəni ehtiyacınız olan sadəcə bir dənə maildir, bu qədər. Bu nədir belə? Maraqlı gəldi. Bu səs nədir belə? Səs açılıb bağlanma söhbətim mən nədir? Hə. Bunun üçün sadəcə bir mailə ehtiyacınız var. Sizə description-a, sizə də demişdim ki, sizə bir link verəm. Yəni o linkdən də qeyd edə bilərsiniz. Adi istəyirsiniz, yəni Point Blank Toskar.ru-da yazaraq qeydiyyatına keçə bilərsiniz. Yəni bu normal qeydiyyatdır, eyni şeydir yəni. Bu da mənim referral linkimdir, yəni mənim linkimdən qeydiyyatdan keçmək. Bu mənə də yəni yaxşıdır. Əlavə, yəni bilmirəm, silah deyəsən qazandırır bildiyim qədər ilə. Deyəsən, bir də 10 rubl gəlir deyəsən. Dəqiq bilmirəm valla, anlayışım hələ yəni olmadığı üçün. Və sol tərəfdə yazılan Vıxıd i registrasiya basırsınız, yəni sadə şəkildə. Burada poçta deyir. Burada deməli kontakt, Yandex, Facebook və adına klasik hesabınızla da qeydiyyatına keçə bilərsin. Yəni bunu da deyim, nəzərinizə çatdırım. Çox adam eləyir. Sazda da account yazıb burada. Bura öz mailini yazırsınız. Mən bir dənə test üçün açdım. pp altdan xətt test at bk.ru deyək. Sazda da account basdığınız anda aha. Deyir ki, sizin məlumatlarınız öz mailinizə göndərdi. Mailinizi yoxlayın deyir. Mailimizə bir dənə yeni refresh ataq. Görək gəlir. Buradan sizi referans gəldi deyə Fogame-dən bir dənə mesaj gəldi. Mən restart başladım çaşıb. Və bu arada LOL yükləyirəm bəylər. Çox adam istəyirdi ki, yəni yorumlarda da gördüm LOL. Mən də maraqlı gəldi görüm necə bir oyundur. Deyir linkə doğru gedin. Burada bu mavi rəng işarəni basırsınız. Registrasiya yəni deyir yeni account, yəni yeni hesabın qeydiyyatı. Burdan ölkəmizi seçirsiniz. Azərbaycan burada bizim öz ölkəmiz, yəni Azərbaycan və türklər üçün isə türklər, yəni sizə yəni türklər onu da bilmirlər, yəni doğrudan da yəni kirlər bas olduğu üçün burada ən t hərfinin ən axırıncısı. Yəni Uqandanın üzündəki Türkiyədir, yəni Turiciya. Və burdan Azərbaycanı seçirəm. Özümüzə uyğun kod qoyuruq, istədiyimiz kodu qoyuruq. Belə yazdım kodu və burdan qeydiyyatı, yəni şərtləri qəbul etdim. Sazda dediyimiz anda İndi qeydiyyatımız başlayacaq. Və fırlanır. Deyəsən, bitdi. Bu qədər. Yəni çox belə bir şey yoxdur. İndi burada da yəni qeydinə keçən kimi başlayacaq. Yəni sizin burada da Stigeniyanız var. Ustanovit igra deyir. Yəni oyunu yükləmək üçün. Bunu basdığınız anda oyun yükləməyə artıq başlayır. Göndərsiniz bu ekrana. Bu ekranda isə burada, yəni sizdə ustanovit olacaq. Ustanovit basarsınız, orada nəsə bir dənə bunu yükləyəcək. Belə bir fayl olmalıdır. Onu yükləyəndən sonra, yəni altda burada Fogame-a aid işarə gələcək, onu yükləməyə başlayacaq, yəni. Və sonradan mən basdığım orada işarəni basdıqdan sonra bu gələcək sizin üçün. Yəni Nastrokidən heç, yəni buna istifadə etmirsiniz. İqratı basdığınız anda, yəni oyun başlayacaq. Məsələn, girib buradan, yəni girişə necə dəyişir? Buradan login qoya bilərsiniz özünüzə, məsələn. Necə deyim sizə, mail yoxda login yazıb girə bilərsiniz yəni oyuna. Onu yəni yadda saxlayın, yəni istifadə edə bilərsiniz rejissizə. Burdan kod dəyişə bilərsiniz. Məsələn, kodu dəyişək istəyirsiniz, məsələn deyirəm. Burdan birinci smena parol yəni istədiyi qoymaq istədiyiniz kodu, ikinci isə öz kodunuzu yazırsınız. Yəni oyunçuya lap birinci qeydiyyatdan keçdiyiniz kodu yazırsınız və saxlayın dediyiniz anda kod dəyişildi. Sonra buradan sosial şəbəkələri, yəni öz oyunçunuzu bağlaya bilərsiniz. Facebook, Kontakt, adına klasik və Yandex hesabınıza. Sonra burada burada ad soyadınızı, cinsinizi, doğum tarixinizi, ölkənizi yaza bilərsiniz. Sonra bu gizlilik barəsindədir mən bildiyim qədərilə. Bu bilirsiniz nədir? Necə deyim? Telefon Facebook-da kodmatik var, yəni telefonunuza kod gəlir, ondan sonra Facebook daxil ola bilirsiniz. Yəni burada da bu belə bir şey mümkündür. Türk pointinə gəlsə əla olar məncə belə bir şey. Yəni Türk pointinə gəlsə super olar cidden də. Və bu sonuncu, yəni sonuncu da budur. Gizliliyiniz haqqındadır. Telefon falan əlavə edə bilərsiniz. Nəysə bəylər, Türk Rus pointinin yəni qeydiyyatından bu yəni və haqqında bu qədər. Videonu bəyəndiyisiniz bəyənməyi və yorumlamağı unutmayın. Nə kömək edə bildimsə, nə xoş mənə, nə xoş sizə. Nəysə bəylər, sağ olun. Görüşənədək.